Salam hörmətli tamaşaçılar, Azərbaycan televiziyasının efirində Hədəf Analitik İnformasiya proqramına baxırsınız. Müharibədə sonra Azərbaycan yeni reallıqları yaratdı. Bölgəmizdə artıq ölkəmizlə sıx əməkdaşlıq etmək istəyən dövlətlərin sayı durmadan artır. Hətta müharibə getdiyi günlərdə Azərbaycana qarşı müəyyən mənada haqsız, ədalətsiz mövqe tutan ölkələr belə bugün Azərbaycan Respublikası ilə sıx əməkdaşlıq etməkdə maraqlı görünürlər və nəinki maraqlı görünürlər, onlar bu işbirliyini daha da dərinləşdirmək istəyirlər. Belə ölkələrdən biri də Fransa Respublikasıdır. Bugün studiyamızda Fransa-Azərbaycan əlaqələrini geniş şəkildə qonaqlarımızın iştirakı ilə müzakirə edəcəyik. Qonaqlarımız isə Fransa Milli Assambleyasının deputatlarıdırlar. Mən indi onları sizə təqdim edərək proqramımıza başlamaq istərdim. Frédéric Dumas və Məcid Əl-Qərab, onları mən studiyamıza salınmaq istəyirəm. Bir daha, soyez les bienvenus. Hoş geldiniz. Azerbaycan'a hoş geldiniz. Je parlerai un petit peu lentement pour ça que le traducteur, notre interprète, peuvent traduire notre discours avec vous. Avec votre permission, je voudrais commencer par Madame Frédéric Dumas. Hanım Frédéric Dumas'dan başlayardım. Hoş geldiniz Hanım Dumas bizim stüdyomuza. Birinci növbədə bilmək istərdik Azərbaycana gəlişinizin məqsədini. Nous avons un but très précis, c'est essayer de lever les malentendus et les incompréhensions qui ont pu avoir lieu de part et d'autre. Əsas məqsədimiz ondan ibarətdir ki, burada yerində hadisələrlə tanış olmaq, bu anlaşılmaz vəziyyətlərlə bağlı tanışlığımızı həyata keçirməkdir və bildiyiniz kimi Fransa Azərbaycana yaxın bir dövlətdir və bir neçə illər bundan əvvəl də, bir neçə müddət əvvəl də Azərbaycanla bağlı müəyyən qətnamələr qəbul olunmuşdur və bu qətnamələr təbii ki, bizə çox böyük təsir etmişdir. Əslində biz Fransadan daha böyük bir jest gözlüydük, daha ədalətli bir mövqe gözləyirdik. Çünki Fransa özü Minsk qrupunun həmsədrlərindən biridir və bu Qarabağ konfliktinin həlli istiqamətində öz töhfələrini verirdi. Nous sommes là pour nous réconcilier, mais je voulais juste vous parler un tout petit peu du contexte quand même. Le contexte. Lakin bu kontekstdən danışarkən qeyd etmək istərdim ki, fransızlar Azərbaycanı yaxşı tanımırlar və bu anlaşılmazlıq bununla əlaqədardır. İkincisi isə Fransada bir neçə müddətdir ki, Fransa və Türkiyə arasında əlaqələr mürəkkəbləşmişdir və bu həmçinin də İslam dininin cəmiyyətdə olan mövqeyi ilə bağlı müəyyən problematik məsələlər ortaya çıxmışdır və əsas odur ki, biz yəni fransızlar Azərbaycanı az tanıyırıq və ona görə də belə bir qərar verilmişdir, belə bir qətnamə qəbul olmuşdur, lakin Madame Dumas, donc je voudrais poser cette question à monsieur. Mən sualı sizin həmkarınıza vermək istədim, cənab Qərib. Il a dit qu'en France, le peuple français ne connaît pas bien l'Azerbaïdjan. Əməkdaşınız qeyd etdi ki, fransızlar Azərbaycanı yaxşı tanımırlar. Lakin Fransa hakim dairələri Azərbaycanı yaxşı tanıyırlar və onlar bilirlər ki, Azərbaycanın bir qismi, bir hissəsi Ermənistan tərəfindən işğal olunmuşdur və bu ərazilərdə etnik təmizləmə prosesi həyata keçirilmişdir və 1 milyona qədər insan öz torpaqlarından qovulmuşdur. Həmçinin ermənilər 1992-ci ildə fevral ayın 26-sında Azərbaycan xalqına qarşı Xocalı soyqırımı həyata keçirmişdir. Onun 29-cu ildönümü olacaqdır bu il. Bütün bunlara nəzər salaraq reallığı inanmırdılar ki, Azərbaycanda fransız hakim dairələri tam olaraq bu problemin deməli məğzini bilməsinlər, lakin bizim üçün Fransa çox yaxın bir dövlətdir. Azərbaycan xalqı fransız ədəbiyyatını, fransız mədəniyyətini də yaxından tanışdır və sizin həmkarınız da qeyd etdiyiniz kimi bizim əlaqələrimizin barışdırıcı olması üçün və siz
le développement de nos coopérations avec la Bizim France. əlaqələrimizin daha da intensiv olması istiqamətində, yəni siz bu barışdırıcı fəaliyyətlə bağlı nə deyə bilərdiniz? İlk öncə qeyd etmək lazımdır ki, bu parlament səfəridir. Çünki bu çox önəmlidir, parlament sözü. Çünki bu parlament Fransa dövlətini təmsil etmir, Fransız hökumətini, Fransa prezidenti və onun Xarici İşlər Nazirliyi Jean-Yves Le Drian və Jean-Baptiste Lemoyne onun dövlət katibi qismində təmsil edir. Bunlar Fransız dövlətini təmsil edirlər. Lakin parlamentdə aparılan danışıqlar da əgər siz müzakirələri nəzər yetirsək və biz Fransa hökumətinin də mövqeyi də olmuşdur ki, Fransa Minsk qrupu çərçivəsində qəbul edilə bilən, hər iki tərəfə qəbul edilə bilən hər həll variantı təklif etmişdir. Biz həmçinin bu müddətdə Fransa prezidentinin də bəyanatını eşitdik. O qeyd etmişdir ki, Qarabağ Azərbaycanın tərkib hissəsidir. Bu cəhətdən, yəni beynəlxalq hüquqdan əgər biz məsələyə yanaşsaq və Fransa beynəlxalq hüquqa əsaslanaraq Qarabağ Azərbaycan ərazisi kimi tanıyır. Lakin bununla bağlı bir debat yoxdur. Və bildiyiniz kimi Fransada çox böyük erməni icması vardır və çox istəyirlərdir ki, onlar belə bir Fransa, belə bir qətnamə qəbul etsin. Lakin parlament Fransız hökumətini təmsil etmir. Və əgər biz Fransa deyəndə burada müxtəlif səviyyələr vardır. Fransa hökuməti, dövləti və Fransa parlamenti. Nous sommes même, je veux vous dire l'entièreté, nous sommes même plusieurs à vouloir nous opposer à cette proposition de résolution. Parlament nümayəndələri olaraq bu qətnaməyə qarşı çıxmağa çalışırdıq. Lakin Fransanın və çox istərdim ki, bizim Azərbaycanlı qardaşlarımız və bacılarımız bilsinlər ki, yəni Fransada da onların dostları vardır və bu istiqamətdə də bizim müəyyən fəaliyyətlərimiz olmuşdur ki, bu qətnaməyə qarşı və bəzi deputatlar da hətta bu qətnaməyə qarşı səs vermişlər. Və bir məqamı qeyd etmək istərdim ki, mən Fransa hökuməti konfliktin əvvəlində Fransa hökuməti dəqiq öz mövqeyini ifadə etməmişdir və 7 regiondan və Qarabağla bağlı dəqiq mövqeyini bildirməmişdir və buna görə də Fransa parlamentinin bir hissəsi özünü belə bir qətnamə qəbul etməklə bağlı özünü azad hiss etmişdir və çünki Fransa prezidenti o vaxtı qeyd etmişdir ki, bu konfliktin başlanmasına ilk olaraq Azərbaycan hücum etmişdir. Sonra isə cənab Macron öz pozisiyasını dəyişmişdir. Və mən belə hesab edirəm ki, Fransa hökuməti bir səhvə yol vermişdir əvvəldə və ona görə də bu Fransa ilə mövcud olan erməni icmasının nümayəndələri belə bir qətnamə üçün səs verilməsinə çalışdılar və Fransa hökuməti, Fransa prezidenti və onlar neytral və ədalətli, sonradan neytral və ədalətli mövqe sərgiləməyə başladılar. Çünki vəziyyəti tam aydın başa düşəndən sonra siz düzgün qeyd edirsiniz. Mən Fransada erməni icmasının çox olduğu bir dairədən seçilmişəm. Bu çox çətindir. Mən sizə deyə qeyd etməyəcəm. Çox çətin bir vəziyyət idi və
onların dedikləri bu arqumentlər çox əsassız arqumentlər idi və Ermənistanın Fransadakı səfiri hətta parlament nümayəndələri ilə görüşü zamanı qeyd etmişdir ki, Azərbaycanlılar tərəfindən ermənilərə qarşı bir genosid aktı həyata keçirilir. Lakin onlar bunu deyə bilməzlər. Çünki Azərbaycanda hər bir dini nümayəndələrini azad özünü ifadə edə biləcəyi bir cəmiyyət vardır. Çünki biz bunu belə ifadələr işlədə bilməzdi onlar. Çünki əgər onlar barışığı təbliğ edirlərsə, lakin biz bilməliyik ki, bu regionda geopolitik vəziyyət, xüsusilə də İran, Türkiyə və digər dövlətlərin də maraqlarının olduğu üçün Fransada bu regionda öz sözünü deməlidir və Fransada deməlidir ki, Azərbaycan ermənilərin dediyi kimi bir ölkə deyildir. İndi isə mən sizə bəzi deməli məlumatları mən sizə çatdırmaq istəyirəm, xüsusilə də və bizim rejissordan çox xahiş edərdim ki, bu kadrları sizə təqdim etsin. Maintenant, vous regardez donc ces images, s'il vous plaît. Voilà, ce sont les images filmées dans les... Regardez l'écran, donc vous allez voir ça. Après la libération, suite à la libération du Haut-Karabakh, de l'occupation arménienne, il s'est avéré que de nombreux monuments architecturaux étaient dans un état déplorable. Et ensuite, il s'agit non seulement des sanctuaires musulmans, mais aussi des églises chrétiennes qui sont tombées en ruine à cause précisément des autorités arménienne, vous savez, donc chez nous, il y a une expression en nous disant que l'Arménie voulait habiller ce conflit donc un costume religieux. Və bizə bir ifadə vardı ki, ermənilər bu konfliktə dini don geyindirmək istirdir. Avec le respect des différentes religions, etc. Və siz bayaq da qeyd etdiniz ki, Azərbaycan həqiqətən dinlərin azad şəkildə ifadə edildiyi bir ölkədir. Qeyd etmək istəyirəm ki, biz Fransa parlamentinin üzvləri olaraq Fransa hökumətinin yox, xalqın seçdiyi bir... On a même vu des choses qui, moi, m'ont profondément choqué. Və mən qeyd etmək istəyirəm ki, biz elə bir kadrlar görmüşdür ki, bu həqiqətən bizi çox şok vəziyyətə salmışdır. Biz heyvanların məsciddə saxlanılması kadrlarını görmüşdür. Ermənilər necə donuz saxlayırlar, bizim abidələrimizi təhqir edirlər, onlar da görmək istəyirlər. Buyurun. Des églises və həmçinin complètement ravagées. Bu dağıdılmış kilsələr və mənim vermiş məlumata görə 62-yə yaxın ibadət məkanı tam dağıdılmışdır. Bu çox bir şok edici vəziyyətdir və mən düşünürəm ki, UNESCO-ya biz faktorlaşdırıcı missiya üçün müraciət etmişsiniz və bu da bu vəziyyəti tam araşdırmağa, obyektiv bir yanaşma və vəziyyəti tam aydınlaşdırmağa kömək edəcəkdir. Mən şəxsən demək istərdim ki, bu işləri mühakimə eləmək üçün yox və onu təsdiq edirəm ki, və öz gücümlə təsdiq edirəm ki, Azərbaycan xalqı, fransız və Azərbaycan xalq, bunlar dost və qardaş xalqlarda və mən də Fransa xalqının nümayəndəsi olaraq və bunu fiziki olaraq, yəni bunu təsdiq etmək üçün bura gəlmişik. Biz bu Qarabağ ərazisinə getməyi planlaşdırmışdıq və onların vəziyyəti öz gözümüzlə görmək üçün, lakin bildiyiniz kimi bu hava şəraiti, qarın yağması buna imkan vermədi. Baxın, hətta bu özü bir kilsə idi, bu kadrlarda gördüyünüz kimi daha doğrusu bir məscid idi
Et je pense que c'est dans l'intérêt de tous. Və mən belə fikirləşirəm ki, hər birimizin, həm Avropanın, həm də ki, Azərbaycanın marağında olan bir hadisədir ki, vəziyyətdir ki, bizim xalqlarımız biri-biri ilə daha yaxın münasibətlər qurmaqda maraqlıdırlar. Bildiyiniz kimi, Azərbaycan prezidenti cənab İlham Əliyev həmişə qeyd etmişdir ki, biz çox istərdik ki, bütün regionun inkişafına öz töhfəmizi verək, bir əlaqələr platforması yaradaq, həmçinin Ermənistan iştirakı ilə də bu prosesi həyata keçirək. Lakin biz Ermənistan tərəfindən daha başqa hərəkətlərin şahidi oluruq. Mən sizin fikrinizi bunu almaq istərdim. Biz bura optimist olaraq gəlmişik. Biz fikirləşirik ki, daha ehtiyatlı olmaq lazımdır. Çünki biz Fransada Ermənistanın səsini daha doğrusu sülh səsi kimi qiymətləndirmirik. Onlar intellektual icmasının üzvləri elə orada müharibəni təbliğinə məşğuldurlar. Və Fransanın özündə də daxili vəziyyətdə müəyyən problematik məsələlər vardır və buna görə də Fransa mediası və bildiyiniz kimi Fransa mediası özü də hətta ədalətli mövqe nümayiş etdirməmişdir və TF1 kanalının bir jurnalisti o çoxlu təhdidlərə məruz qalmışdır və Və ilk dəfə olaraq mən qeyd etmək istərdim ki, bu ədalətli və insan hüquqları ölkəsi olaraq Fransa bu çox beləcə təəccüb doğrucu bir haldır ki, burada fikir azadlığına qarşısını almışdır Fransa. Lakin Azərbaycan və Azərbaycan və Ermənistan konfliktində bir tərəfin fikirlərini biz təqdim olunur, lakin o biri tərəfin Azərbaycan tərəfinin fikirləri isə demək olar ki, ictimaiyyətə, fransız ictimaiyyətinə təqdim edilmirdi. Mənim kollegam bir qədər öncə qeyd etdiyi bir UNESCO-la bağlı və sizin ölkəniz qəbul etdi ki, UNESCO gəlib burada bir araşdırma aparsın. Biz bunu 30 il gözlədik, UNESCO-nun bu araşdırma missiyasını. Onlar bizim səsimizi eşitmədilər və biz torpaqlarımızı işğaldan azad edəndən sonra onlar qəbul etdilər ki, Azərbaycanda bir fakt araşdırıcı missiya həyata keçirə bilərlər. Siz UNESCO gəlib Azərbaycana gələ bilər və burada araşdırıcı missiyasını həyata keçirə bilər. Və təbii ki, bu hər iki tərəfdə baş verə bilər. Çünki mənim UNESCO-nun müdürü bildiyiniz kimi fransızdır və onlar buna imtina edirlər ki, hər iki tərəfdən aparılsın bu araşdırıcı missiyası. Lakin bu işdə də Fransanın özünün mövqeyi ədalətli mövqe nümayiş etdirmək istəyir və siz fransız UNESCO-nun baş direktoruna bunu xahiş edəcəksiniz ki, o bunu həyata hər iki tərəfdən aparılsın bu missiyanın. Bəli, mən bunu edəcəyəm. Və mənim əməkdaşım da dediyi kimi, biz Azərbaycanın səsini Fransada eşitmədik. UNESCO Azərbaycanı çox gözəl tanıyır. Biz çoxlu konferanslar, tədbirlər keçirmişik UNESCO ilə. Bizim xanım Mehriban Əliyeva, Azərbaycanın birinci vitse-prezidentinin təşəbbüsü ilə, təşkilatçılığı ilə çoxlu tədbirlər həyata keçirilmişdir və UNESCO Azərbaycanı çox gözəl tanıyır. Və mənim həmkarım da qeyd etdiyi kimi
disons, une forte communauté arménienne en France. Fransada olan güclü erməni ictimaiyyəti buna böyük təsir gücünə malikdir və onlar çox istərlər ki, və buna nail olurlar ki, Azərbaycan səsi eşidilməsin. Və mən hesab edirəm ki, bu həqiqəti, yəni ədalətin və şəffaflıq bərpa olunacaq və Fransa ictimaiyyəti demək olar ki, bu Azərbaycanın səsini eşidəcəklər və Fransada ictimaiyyətdə biləcəkdir ki, bu ərazilər Azərbaycana aid olmuşdur, Ermənistan tərəfindən işğal edilmiş 30 il ərzində və Azərbaycan sonunda öz ərazilərini bərpa etmişdir. Və biz də buradan ifadə etmək istəyirik ki, Azərbaycana biz öz dəstəyimizi ifadə edirik. Mən başqa bir şey bilmək istəyirəm, başqa bir şey sizdən soruşmaq istərdim. Je veux savoir et comparer l'intérêt de l'État français Fransa dövlətinin par rapport à l'intérêt de lobby arménienne ou contraire. Je vais vous dire honnêtement, Ermənistan lobbisinin maraqlarından je vais vous dire honnêtement, je donnerai peut-être aussi la parole à ma collègue, mais évidemment, si on regarde électoralement, et les élus locaux d'ailleurs sont sensibles seçkilərə fikir versək, bu seçkilərdə politiquement et économiquement, nous, siyasi və iqtisadi olaraq Fransanın Qafqazda olan partnyoru Azərbaycandır. Geostrateji partnyoru Azərbaycandır. Və biz realist olsaq və ifadə etməliyik ki, Fransanın realist mövqeyi nümayiş etdirməsini biz gözləyirik. Voilà, regardez ces images, nous nous sommes rentrés en nos territoires propres. Bu ərazilərə baxın və bu bizim işğaldan azad olunmuş ərazilərdir. Bu ərazilər yenidən bərpa olunur və gördüyünüz kimi onlar tam dağıdılmış və lakin yenidən bərpa olunur. Və gördüyünüz kimi Azərbaycan prezidenti, Azərbaycan birinci vitse-prezidenti ilə Füzuli regionunda aeroport və həmin ərazilərə gələrək bu ərazilərin artıq bərpa olunması işlərinə start verilmişdir. Vous n'avez pas commencé à faire ça aujourd'hui, parce que la communauté internationale vous regarde. Ce qu'on a essayé de dire en France, c'est que vous faisiez ça depuis des années. La Fondation Aliyev, depuis des années, en France, elle restaure des églises du XIIIe Fransada müəyyən kilsələrin bərpa olunmasına töhfə verir. Siz həmçinin erməni kilsəsinin Azərbaycanda da bərpasını həyata keçirmişdiniz. Erməni mənşəli fransızlar bunları bilmirlər ki, Azərbaycan belə bir fəaliyyətlə məşğuldur. Və müəyyən bir müddət ərzində onlar müəyyən səhv fikirdə olmuşdurlar. Çünki mən çox aydın olaraq demək istəyirəm ki, Ermənistan Fransadakı sədri çox böyük, önəmli səhv məlumatlar ötürür və elle a appelé le milieu culturel à signer cette tribune en disant que l'Azerbaïdjan est en train de détruire və o Fransada yaşayan erməni ictimaiyyətinə müraciət edərək deməli bir petisiyanı imzalamağa çağırmışdır ki, Azərbaycan tərəfdən erməni abidələrini dağıdılması prosesi baş verilmişdir və mən fikirləşirəm ki, biraz gözləmək lazımdır ki, bu deməli fakt araşdırıcı missiya gəlsin, baxsın və müəyyən etsin və hamıya, bütün dünyaya göstərsin bunu ki, proseslərin həyata keçirilməsi. Bu həqiqətlər bunlardan ibarətdir, xanım. Və biz bütün bunları edirik. Il y a le poids électoral des Français d'origine arménienne. Erməni mənşəli fransızların da Fransada böyük çəkisi vardır. Çünki bu seçkilərlə bağlı olan məsələlərdir. Həmçinin Türkiyə ilə Fransa münasibətlərinin gərgin olması, həmçinin İslam dini ilə bağlı məqamların Fransada biraz gərginlik yaratması
2022. Çünki Donc, nous Fransada devons être très 2022-ci vigilants ildə que seçkilər l'Azerbaïdjan ne keçiriləcəkdir devienne və biz d'enjeux istəməzdik qui ki, n'ont rien à voir avec l'Azerbaïdjan. Azərbaycan bu Et proseslərə voilà, nous ferons tout pour que qurbanı ça n'arrive olmuş olsun. Non, on n'est pas nombreux. Fransa Mais on a- parlamentində Mais on a siz signé, mais on a fait signer çoxluq təşkil effectivement une edirsinizmi? résolution qui Yox, biz demande çox veririk. Lakin à biz ce belə dialogue. Fransa Et nous parlamentində pensons bir que, qətnamə üçün il faut résister, imza parce qu'il y a atmışıq quand même, il y a personne qui a la vérité, ki, il y a personne qui a ədalət raison üçün, et l'autre qui a tort. Mais il y a des éléments objectifs qui və ont été cachés, et obyektiv nous, nous bizim sommes fikrimizdə là pour les məlumatlar faire apparaître gizlədilmişdir et nous serons və beaucoup bunların plus həyata nombreux dans ces keçirilməsi üçün conférences. bir qətnamənin hazırlanması üçün ona Oui, moi, imza je vais atırıq. simplement dire une chose, Və effectivement, qeyd il y a etmək istərdim ki, mən un gros əsas olaraq déficit, entre guillemets, dans ce qu'est réellement l'Azerbaïdjan. Moi, je me dis, j'espère que les bizim collègues français l'entendront et c'est ce qu'on va porter, fransız kolleqalar da buna mənə razı olacaqlar. Azərbaycan müasir bir dövlətdir, müsəlman, həmçinin dünyəvi bir dövlətdir. La présidente de l'Assemblée nationale qui nous a reçus nous a fait un accueil exceptionnel. On a un pays dans une région où la situation stratégique est capitale pour la France, pour l'Europe, pour le monde, pour nous. Avropa üçün, bütün dünya üçün buradakı geostrateji vəziyyətlər bizim üçün çox önəmlidir. Və biz əgər obyektiv olmaq istəyiriksə, Azərbaycanın bizi multikultural, ona biz həmçinin deməli bir sinagoga baş çəkdik, kilsədə olduq. Və hətta müsəlman ölkələrin özündə də xristian və digər xalqlar məbədlərində baş çəkmək biraz az hallarda bu baş verir. Və mən bir daha qeyd etmək istəyirəm ki, Fransanın Qafqazdakı partnyoru, bir nömrəli partnyoru təbii ki, Azərbaycandır və biz dünyada müsəlman ölkələrində qadınlara səs vermək hüququnu verən ilk ölkəyə, hətta Fransadan əvvəl. Ölkənin birinci vitse-prezidenti xanım Mehriban Əliyevadır. Çünki həmçinin Fransa-Azərbaycan əlaqələrinin də genişlənməsinə böyük töhfələr vermişdir. Bizim indi Sabir Bilalov Laçın regionundan bizə qoşulur. Laçın regionu erməni işğalından azad edilmişdir. Ağoğlan kilsəsinə də burada baş çəkmişlər. Həmçinin burada Xocalı soyqırımının 29-cu bildiyiniz kimi ildönüm münasibətilə ora səfər olmuşlar. Sabir, mən bilirəm ki, siz Ağoğlan məbədini də ziyarət etmişsiniz oraya səfəriniz çərçivəsində. Bizim studiyamızda Fransadan olan millət vəkilləri qonaqlarımızdır. İstərdim ki, məlumat verəsiniz, orada nələr var, hansı tədbirlər çərçivəsində getmişsiniz oraya və bütövlükdə Xocalı soyqırımı ilə əlaqədar keçirilən tədbirlərlə bağlı da müəyyən, belə deyək ki, məlumatları bizə və qonaqlarımıza çatdıra bilərsiniz. Buyurun, söz sizə verirəm. Salam, hər vaxtınız xeyir. Bəli, Azərbaycan televiziyası olaraq növbəti dəfə Laçındayıq və Ağoğlan məbədindəyik. Hansı ki, bu məbəd bizim tariximizin bir parçasıdır və uzun illərdir düşmən işğalı altında olan Laçının tərkib hissəsindədir və artıq Laçın azaddır. Biz həmçinin bu məbədə də istədiyimiz vaxt gəlirik. Həmçinin bu məbəd xüsusən də Azərbaycanda yaşayan Alban və Udilər üçün əhəmiyyət kəsb edir. Çünki onlar öz ibadətlərini bu məbəddə edirlər. İndi mənim yanımda Azərbaycan Alban Udi icmasının sədr müavini var. Ona suallarımızı ünvanlayacağıq. Xoş gördük. Sağ olun. Özünüzü təqdim edərdiniz. Danankari Rafiq Arami, Alban Udi dini icmasının sədr müavini. Ümumiyyətlə, bu məbədin sizin üçün əhəmiyyəti nədən ibarətdir? Bəli, bugünkü gün müqəddəs gündür. Artıq biz ikinci dəfədir ki, Laçın rayonuna gəlib, bu manastırı demək, Ağoğlan adına olan manastırda biz dualar etdik, mumlar yandırdıq. Bugün də Xocalı soyqırımı qurbanlarının dualar oxudu, onların ruhu şad olsun.
onlar bizim torpaqların azadlığı üçün öz qanlarını töküblər. Biz tez-tez gələcəyik. Baxmayaraq ki, uzun yoldur, 7-8 saat çəkdi biz gəldiyimiz yol. Amma bizim üçün çox xoşdur. Biz sevinirik ki, torpaqlarımız azad olunub. Biz tez-tez gələcəyik. Həm Laçın rayonuna, Kəlbəcər rayonuna və başqa rayonlarda olan kilsələrə, monastırlara. Təşəkkür edirəm. Çox sağ olun ətraflı məlumata görə. Bugün həm də burada xarici media nümayəndələri də var və onlar da məbəddən reportajlar hazırlayırlar. Biz də həmçinin reportaj hazırlayacaq və xəbərlərin növbəti buraxılışlarını da təqdim edəcəyik. Bu saata məndən bu qədər. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirəm Sabir bəy, sizə minnətdarıq məlumatlarınıza görə. Çox önəmli hadisədir ki, Azərbaycanın tarixinin, xristiyan tarixinin önəmli bir abidəsini xarici jurnalistlər də, əcnəbilər də ziyarət edib, həqiqətləri öz gözləri ilə görürlər. Sadəcə studiyamızdakılar üçün bir neçə kəlmə. Donc, c'est une église Ağoğlan. Donc c'est une église de l'époque de l'Albanie du Caucase, parce qu'avant l'Azerbaïdjan, ce territoire s'appelait Albanie, l'Albanie du Azərbaycan adlanmamışdan əvvəl bu ərazilər deməli Qafqaz Albaniyası adlanırdır. Burada da xristiyan məbədləri mövcuddur. On peut dire, nous avons été en route 7-8 heures. Nous sommes heureux que nous sommes venus ici. Və biz 7-8 saat buraya yol gəldik və biz Xozalı soyqırımını burada qeyd edə bildik. 92-ci ildə baş vermiş bu hadisənin ildırımını qeyd etdik. Və sonda yəni siz Azərbaycana necə L'Azerbaïdjan très accueillante, que ce soit tanış oldunuz, Azərbaycanla onunla bağlı təəssüratlarınız necə oldu? Biz çox yüksək səviyyədə qarşılandıq, həm parlament rəhbəri tərəfindən, həm nazirlər tərəfindən, Xarici İşlər Naziri, Mədəniyyət Naziri tərəfindən. Burada olan müzakirələr çox səmimi münasibətlər olmuşdur və çox səmimi münasibətlər olması çox önəmlidir. Çünki d'abord, il y a énormément de gens qui parlent français. Çünki çoxlu Azərbaycanda biz bir şeyin şahidi olduq ki, çox insan fransız dilində danışırlar. Məsələn, sizin çox gözəl fransız dili ifadə edirsiniz fikrinizi. Məsələn, bu frankofon ölkələrdə bu normaldır, lakin biz Azərbaycanda da çoxlu fransız dilli insanları gördük. Biz sizin nazirin də qeyd etdiyiniz kimi və azad olmuş torpaqları qayıdacağıq, yəni ki onu və Xarici İşlər Naziri bizə qeyd etmişdir ki en tout cas, un des trois qui nous a dit, cette ministre de la Culture, qui nous a dit un œil vaut mieux que və o bizə qeyd etmişdir ki, min dəfə eşitməkdənsə bir dəfə görmək daha yaxşıdır. Bu bir Azərbaycan atalar sözüdür və mənim kolleqamın da qeyd etdiyi kimi d'éducation de l'élite, de francophilie. Və mən burada həmçinin fransız dilindən insanların danışması, yəni insanların təhsil səviyyəsi, mən Fransanın Maqreb və Şərqi, Qərbi Afrikanın Fransalarını təmsil edən bir şəxs kimi, yəni Mədəniyyət Naziri ilə görüşümüz zamanı les photos que vous les images que vous nous montrez, c'est que il y a une église, je suis certain que dans quelques semaines, dans quelques mois, elle va être restaurée, réhabilitée. Və biz bu şahid olduq, siz bu kadrlarda müəyyən kilsələri təqdim etdiniz, müəyyən abidələr təqdim etdiniz və bu milli irsə qarşı, sizin mədəniyyətinizə qarşı özünüzün çox yüksək münasibətiniz vardır və qu'est-ce qu'elle avait fait? Elle avait modifié donc une petite chose dans ces églises. Onlar bu kilsələrdə ermənilər dəyişikliklər etmişlər və sonra da qeyd etmişlər ki, bunlar erməni kilsələridir. Lakin bunların arxitekturası tamam fərqlidir.
à l'UNESCO et à dire, Və regardez, siz çox, ona görə də bu çox önəmlidir ki, siz UNESCO-ya belə bir təkliflə çıxış etmişsiniz. On a été même dans 2 synagogues. Həmçinin bizim də bu Bakının mərkəzində 2 sinagoqa biz baş çəkdik və Yəhudi icmasının orada öz dinlərini necə asan ibadət etməsini və bundan çox fəxr etdiklərini, bütün bunlar milli irs sizin gücünüzü göstərir. Mən ikili vətəndaşlığı olaraq Mərakeş, biz özümüz də həmçinin öz milli irsimizlə fəxr edirik və Azərbaycan xalqı da yəni ki, bu istiqamətdə özünü və çox qədim tarixinə öyünə bilər. Siz həmçinin biz sizin milli kulinariyanı biz dadlıq və indépendamment donc de ses origines, c'est-à-dire soit orthodoxe, və Azərbaycanda istər pravoslav, istər xristian, istərsə müsəlman, onlar hamısı bizim üçün eynidir, Azərbaycan vətəndaşlarıdır və mən hesab edirəm ki, bu milli irsi qorumaq lazımdır. Dünya sizə baxır, bunu qorumaq lazımdır. Biz bunu qorumuşsunuz, bu sizin bir markanızdır və Fransızlar mən deyəndə ki, Azərbaycanı tanımırlar, onlar Azərbaycanın bu aspektlərini tanımırlar. Lazımdır ki, siz bunları danışasınız Fransada və artıq vaxtdır ki, sizdən haqqında danışılsın və bu Azərbaycanla bağlı faktlara işıq salınsın və siz mən hesab edirəm ki, geostrateji baxımdan çox həlledici bir mövqedə yerləşirsiniz. Və biz də bu vəziyyətin daha da stabil olmasına öz töhfəmizi vermək istərdik. Lakin bizim dəyərlərimiz eynidir. Çox sağ olun. En conclusion, on peut dire que nous allons pouvoir ouvrir la nouvelle page dans nos relations. Və sonda biz deyə bilərik ki, Fransa, Azərbaycan ikitərəfli əlaqələrində yeni bir səhifənin açılır və biz ümid edirik ki, bu səhifə bağlanmayacaqdır. Çox təşəkkür edirik sizə, bizim studiyamıza gəldiyiniz üçün sizə uğurlar. Beləliklə, əziz tamaşaçılar, Hədəf Analitik İnformasiya proqramının bugünkü qonaqlarını bir daha sizə xatırlatmaq istərdim. Onlar Fransa parlamentinin deputatları Frédéric Dumas və Məcid Əl-Qərab oldular. Beləliklə, Hədəf proqramına baxdınız. Sağ olun, gəlin görüşlərə dək.